Qana xəttimizə gələn zəng əsasında gəlib Mehtabad qəsəbəsinə çıxmışıq. Bizə gələn zəngdə bildirilir ki, ana öz övladını, az yaşlı övladının ayağını zəncirləyərək evdə saxlayır. Ayağım niyə belə zəncirlidir? Qaçıb gedir, əllərimir, hər tərəfə. Saat 3 demir. Xoy, bəs sən uşağın ayağını bax belə bağlamış. Uşağın ayağı incitmir bəs burada. Necə neyir? Valla imkanım yoxdur. Qaçıb gedir. Sizin ayağını bəs zəncirlə qalıb burada. Sizin ürəyiniz ağramır. Qadan alın, valla qaçıb gedir, ələc yox. Axı, bu canlı insandır. Sən bir ana kimi sənə necə ürəyin ağlamır? Mən çox xahiş edirəm. Gəl bunu ayağını zəncir, gəl bura. Qana xəttə gələn zəng həqiqətdir və biz gəlib şahidə olduq ki, ana öz övladının ayağını, hətta nənə də təsdiqlədi, bilərəkdən zəncirləyir. Elgiz qardaşdan kömək istəyirəm. Ata kimi sizin ürəyiniz ağlamır oğlunuzu və ayağınızı zəncirləmir. Sizin ayağınızı zəncirləsindən xoşunuz gələr? Qaçır, gecə günü. Sizi incitməzdir, incidərdir yəqin ki, ayağınızı zəncirləsələr, incidər sizi. İncidərdir. O da sizin övladınız. Uşaq. Burada çəkilişi bitirmişdik artıq, amma biz evdən ayrılmaq istəyəndə uşağın ayağını zəncirdən açdı və uşaq həqiqətən də evdən qaçmağa başladı.